Xoş gördük, dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyirli, uğurlu olsun. Masazır qəsəbəsindən yenə də sizləri salamlayırıq. Qəşəng bir mənzilimiz çıxıb satışa. Mənzilimiz prospekt yolunun tam üstündədir. 7 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 3 otağa düzəlib, 80 kvadrat metr yaşayış sahəsi var. Gözəl də proyektdir. Həqiqətən də qəşəng. Tam əşyalarla satılır və əşyalar da yenidir. Hal-hazırda salondayıq. Gördüyünüz kimi stolu, divanı, 2-3 divanı, mətbəx mebeli, paltar yuvanı, soyuducusu, aspiratoru, bir sözlə qazı və prospekt yolunda tam üstündə. 80 kvadrat metr yaşayış sahəsi var. Balkon sahəsinə çıxışıdır. Binanın da altında böyük tanınmış bir supermarket var. Televizoruna qədər var. 24 saatda işləyir. Və gəldik bir otağımız. Buranı uşaq otağı kimi də istifadə edə bilərsiniz. Bura isə ikinci otağımız və balkon sahəsinə də çıxış. Bütün otaqlarda doludur. Şkafı, taxtı, sayğac, kombi, hamısı qəşəng, gözəl. Qiymət də 115 min manatdır. Real alıcılara endirim olunacaq. Baxın, dəyərləndirin. Bura gördüyünüz hamısı tamamilə istif oldu. Girişdə qəşəng bir dənə komod qoyulub. Komodun da ki, belə deyək də bütün hamısı təzədir. İnşallah birinci istifadəçisi siz olarsınız. Burada birinci mərtəbə girişdə sanitar qovşağı və tam bütün dolu aksesuarları ilə. Baxın, dəyərləndirin, hörmətli izləyicilərimiz. 7-nin 6-sı, 3 otaq, 80 kvadrat, 115 min manat endirim də var. Suallarınızı ünvanlaya bilərsiniz. Dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.